Yine ilham perilerim gelip ve resim çekmeye kararına geldim. Bu defa yatak otağımızın divarına resim çekerim. Bu arada otağımıza nemişlik olduğuna göre aşağı hisseler demək olar ki karalmıştı. Tabii ki bu görüntüde hiç de hoş görünmürdü. Hem onun için hem de otağa yeni bir renk katmak için divara resim çekmek istedim. Öncelikle istediğim resmin eskizini çekmekle başladım. Tabii ki bu ise en asan tarafıdır. Bir de bunun renkleme tarafı da var. Ümumi eskizi çekip bitirenden sonra divar bu formada görünür ve ardınca da renklemeye başladım. Hem divar hem de resimlerin həcmi büyük olduğuna göre onları boyamak tabii ki çok zaman alacak. Ama yine de ümumi mərhələni sizə də daha yaxından göstereceğim. Birinci günü sadece eskiz çekmeye ve bir de bu gülün ümumi rengini vermeye çatdırdım. Burada ise artık ikinci gündür ve bugün de çatdırdığım kadar yerde kalan diğer bütün eskizlerinde ümumi rengini vereceğim. Bu arada işimin tez bitmesi için yoldaşım da mənə kömək edir burada. Hələ ki bütün eskizlere sadece ümumi bir renk verdiğimize göre renklemede hələ ki çətin bir şey yoktur. Ama növbəti vlogda bu resimlerin hamısına ışıq ve kölgəni vereceğim. O zaman renkler ve resimler daha canlı ve təbii şəkildə görünəcək. Əslində nə qədər çətin olsa da deyə bilərəm ki, həmin mərhələni daha çox sevirəm. Bu arada divarda çəkdiyim resmi Pinterest'ten seçmişdim. Seçdiyim resimdə əslində renklər tamamilə fərqli idi. Mən isə ruhuma daha yaxın və otağımda görmək istədiyim rənglərlə boyadım. Uzun zaman idi ki, həm divarda, həm də ki belə böyük ölçüdə resimlər çəkmirdim. Bu həm də mənim üçün bir meditasiya oldu. Cəmi 2 gün ərzində sadəcə bu qədər irəliləyiş oldu. Resimlərin həcmi böyük olduğundan rəngləmək çox zaman aparır. Əgər bu proses sizə maraqlıdırsa və nəticəni görmək istəyirsinizsə, bizi izləməyə ala bilərsiniz.